Sonra verdi. İndi sizə yardım verəcəksə, indi bilmən 200 kvadratlı olan var burada. Yox, 200 kvadratlı balaca olacaq. Ramin. Bəs siz içəri girdiniz, kimlərin qəbulunda oldu, sizə hansı sözlər dedilər? Gün səhərdən məni özümü görməyə çağırırlar. Sonra deyirlər ki, gəl aparaq sizi icra hikmətinə. Kim çağırır sizi görməyə? Mobil nömrə idi. Xanımlardan danışmaq istəyən var mı? Yəni sən gəl. Ziyafət salacağıq. Bu da sənət yığırlar hər dəfə. Fristolu gəlir. Sən deyirəm, mən gələndə